Həzrəti Rasulullah sallallahu aleyhi və səlləm buyurdu ki, məlundur, məlundur, məlun. 3 dəfə Həzrət bu sözü təkrar elədi. Məlundur, məlundur, məlundur. O adam ki, dirhəm və dinarlara, qızıl pul, gümüş pulla, yəni məsələn də bizim bugünkü dildə desək, məsələn pullara, ondan sonra valyutalara neyə, bəndəçilik eləyə. Onların bəndəsi ola, onların qulu ola, onları özlərinə ilah qərar verə. Mərhum Səduq rəhmətullah təala əleyh bu hədisin təfsirində deyir ki, yəni bihi mən yəmnəu zəkata malihi və yəbxəlu bi müvasati ixfani fəyəkunu qəd asərə ibadətə dəna dəynanir və dirhəm. Deyir bir adam zəkatı malının zəkatını mən eləyə və yəmnəun əlmaun Quranda ayə varımızdır dəstənin barəsindən əlləzinən fi salatihim sahun və yəmnəun əlmaun və yuraun belə sözlər var orada. Onlar ki, namazların yüngül sayırlar, onlar ki, riyakarlıq eləyirlər. Əlləzinə yuraun, o şəxslər ki, riyakarlıq eləyirlər. Əlləzinə yəmnəun əlmaun, yəni məunələri o mən eləyirlər, yəni boyunlarda olan malı, haqları vermirlər və onların barəsində Allah cəhənnəm müjdəsi verir. Burada deyir ki, malının zəkatını verməyə. Sonra və yəbxəlu bi müvasati ixvani, mömin qardaşları ilə, Allahın başqa bəndələri ilə müvasat bərabərçiliyi, malın bölməkliyi də paxıllıq eləyə. Məsələn, pılın gizdə də, varın gizdə də ki, kimsə gələr bundan məsələn bir şey istəyər ya kimsə gələr bundan borcu istəyər, özün məsələn elə fəqir kimi göstərər, bir var özü fəqir kimi göstərəsən, təkəbbür eləməyəsən, fəqirlərlə özü bərabər hesab eləyəsən, onlar da sənə belə rəğbətləri olsun, səni görəndə var dövləti, məyusluq olmasın onlarda qəlblərinə, bu bir başqa aləmdir. Bir də var qəsdən özün fəqirliyə vurur ki, kimsə bundan pul istər, borc istər, nə istər. Hə, deyir bu, müvasat-ı ixvani də paxıllıq eləməkdir. Yəni, Allahın bəndələri ilə, bacı qardaşları ilə bu, bacı qardaşdan məqsəd sülbü doğma bacı qardaş deyil, ümumi Allahın bəndələri, xanımlar, ağalar, bunlarla uyğunluq eləmək, bərabərçilik eləməyə paxıllıq eləyirlər. Bu, əslində, deməli, dirhəm və dinarın nə olubdur? Qulu olubdur, əla ibadət. İbadəti xaliqi, xaliqinin ibadətinin yerinə dirhəm və dinarların ibadətini deyir. Yəni, xaliqinə ibadət eləmək əvəzinə dirhəm və dinarlara nəyir? İbadət eləyir.